Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı musiqiçi Behbud Ağakişiyev vəfat edib. Bir az lent azı istinadən xəbər verir ki, simli aletlərin mahir ifaçısı bugün dünyasını dəyişib. Allah rəhmət eləsin. Müğənnə Afət Fərmanqızı Instagramda növbəti paylaşımı ilə diqqət çəkib. Bir az sevgi azı istinadən xəbər verir ki, lüks avtomobili ilə fotosunu paylaşan ifaçı bu sözləri yazıb. Adam öləndən sonra haqqında elə gözəl sözlər yazırsınız ki, lap ölməyim gəlir.